account ödənəcək. Və nominal ledger, hələ bildiyimiz o ledger accountdır. The principal account are contained in a ledger called general or nominal. Bizim bayaq dediyimiz ledger account əslində tam olaraq ledger yox. General və yaxud da ki nominal ledger adlanır. Fərqi yoxdur. İkisi də eyni sözdür, sadəcə müxtəlif adlarla. Nə idi ledger? Bütün individual transactionların summarized olunduğu bir accountdır. Individual transaction of prime book entry. Hansı ki prime book entry-ni keçdik, oradakıların cəmi bizdə ledger accountda öz əksini tapacaq. Nominal ledger is sometimes called the general ledger. Eyni the information contained yəni contained təşkil olunmaqdır. In the books of prime entry by the sales purchase day book is summarized and post to the account in the nominal ledger. Nominal ledger dediğimiz bir dənə şey deyil. Nominal ledger'ın özündə accountlar bölünür. Bunlar baxın, the nominal ledger contains details of all accounts. All accounts. Nominal ledger'da bizim hansı accountlarımız var? Asset var, liability var, capital var, income var, expenditure var. Sonra profit and loss. Yəni bu biz günlük transaksiyalarımızı yenə də başlayaq. Günlük transaksiyalarımız var. Bir, daily transactions. Bu daily transaction bizə cəmi şəkildə verir nominal ledger-i. Nominal ledger-i. Biz nominal ledger-də artıq bu accountlarımız var ki, baxın burada bunları ayırırıq, qruplaşdırırıq ki, bu transaksiyaların hansı bu hesablara gedəcək və sonra biz bu hesabları nə edirik? Bu hesabları financial statements-də götürürük. Yəni financial statements-ımız hansı idi? Birinci financial position, maliyyə vəziyyəti haqqında hesabatlar. İkinci statement of profit or loss, mənfəət və ya zərər haqqında hesabat. Yəni bunlar da gedir orada əks olunur və biz də onu təqdim edirik, public announce edirik. Deməli, each account has an account name and account code. Və bildiyiniz kimi, bu bir sitə proqramını əgər görmüşsünüzsə, görürsünüz orada hər bir hesabın özünün nömrəsi var. Məsəl üçün, mən işləməmişəm o proqramdan, onu işləsəm, yadımdan çıxardım onun nömrələri. Orada kodlar var, məsələn, asset deyək ki, 1-dir. Siz double enter verəndə, tutaq ki, bir dənə inventar almışsınız 10, inventar səhv verməmişsə 10-dir. Cash olsun 20. Siz artıq nəsə alış eləyəndə, nəqdə, debit inventory, kredit cash vermirsiniz, debit 10, kredit 20 verirsiniz. Yəni belə, özünün nömrəsi var. Baxın, bir example of accounts in the nominal ledger including the following. Plant and machinery at cost. Yəni, at cost nə deməkdir? Alış dəyərində. Alış dəyəri, at cost. Neçəyə alınıbsa o dəyərdə. Non-current asset. Assetlər bilirsiniz də iki yerə bölünür. Current, non-current. Məsələn, current-dan non-current-ın fərqini kim deyə bilər? Current zarıdır, non-current. Aha. Hazırki. Yox, current hazırki deyil. İstifadə müddəti 1 ilə qədərdirsə, bu current-dir. Əgər 1 ildən çox istifadə müddəti deməyək, bizə verdiyi fayda da belə başa düşək. 1 ilə qədərdirsə, bu current-dir. 1 ildən artıqdırsa, bu non-current-dir. Bunlar qısa müddətlidir. Necə? Uzun müddətli, qısa müddətli də. Aha, uzun müddətli, qısa müddətli aktivlər. Mikrofon bağlı idi ama. Mənim mikrofonum ya sizin? Yox, mənim mikrofonum. Uzun müddətli, qısa müddətli aktivlər olaraq bölünür. Bu plant and machinery, biz bundan 30-40 il müddətində xeyir ala bilirik. Motor vehicles maşındır. Əgər ki, biz bu satış məqsədi ilə deyil ki, biz biznesdə istifadə məqsədi ilə isə bir maşını biz neçə il istifadə edirik? 10-15 il gedə bilər də, uzun müddətlidir. Accumulated depreciation. Accumulated depreciation niyə liability gedir? Liability deməyinin səbəbi, çünki biz assetimiz bizdə debit balansdadırsa, bizim assetimiz depreciate olunur da, elə deyil. Biz onu azaldırıq. Azalması kredit balansda gedir. Buna görə buna liability adım verib burada. Yəni kredit tərəfdə olduğuna görə. Depreciate nədir? Depreciate onun cost allocation-dır. Yəni biz alırıq əsəti 10 minə, onu 5 il istifadə eləyəcəksə, birbaşa onu xərcə silə bilmədiyimizə görə 5 il ərzində onu biz xərcə silməyə çalışırıq, xərcə silirik. Depreciation cost allocation-dır. Növbəti dərslərdə izah edəcəyik bunu. Non-current asset dərsimiz var, bizim böyük bir chapter-dır. Orada görəcəksiniz onu. Motor vehicles accumulated depreciation, property capital, proprietor's capital, liability, inventories, total account receivable, current asset,
account receivable'lar niyə nankardası deyil? Daha doğrusu trade account receivable. Çünki trade account receivable'ın belə baxanda 90 gün müddəti var. Belə götürürük ki, bir əgər biznesdə trade receivable'ımız varsa, account receivable'ımız, satışdan gəlməli olan bizə pul. Bu 0 səhvələrimsə 45 gün ərzindədirsə ya 30 gün. Belə 3 yerə bölünür. Biz heç bir şey eləmirik ona 45 günə qədərdirsə onun 50%-ni azaldırıb. Əgər 90 gün ərzində bu pul bizim balansımıza daxil olmayıbsa, biz artıq belə qəbul edirik ki, o pul bizə heç vaxt daxil olmayacaq. Yəni trade account receivable 90 gün müddəti var bunun. Aging deyirlər, yaşlandırılması. Biz kiməsə satış eləyiriksə və ondan pul gözləyirsə, biz ehtimal eləyirik ki, normalda IFRS daha doğrusu 90 gün ərzində o pul bizə qaytarılacaq. Nəysə, bunlarla beyninizi yormayın, bunlar əlavə informasiyadır. Total receivable, məsələn, current asset-dir. Payable, current liability, cari dövr ərzində ödənilməyi gözləndir və yaxud da bizə gözləndir ödəməsi. Wage and salaries, bunlar expense-dir. Rent and local tax, bu da expense-dir. Ondan sonra gəlir motor expense, maşına hər hansısa xərc çəkiriksə filan, bunlar gedir sales revenue item. Yəni belə bir bizim statementlərimiz var və statement dediyimiz hesablarımız var və bunlar da hansı ad altında bizdə nominal ledger-də əks olunur. Bu yandakılar da bizə onu göstərir. Məsələn, advertising expense expense itemdir. Biz bunu nominal ledger-də daha advertising adı ilə yox, expense adı ilə veririk. Expense-lərin altı siyahısında olur. When it comes to draw up a financial statement, the revenue expense account will help to form statement of profit or loss. Yəni revenue expense-lər bizə profit or loss balansını hesablamağımıza kömək olur.